Salam, hər birinizi xoş gördük. Gəlin bugün sizinlə bəzi dillərdə tez-tez kakadu tutuquşu olaraq adlandırılan kakadu haqqında məlumat verək. Hərəkətli baş təbəsi və yüksək sosial, mehriban, ağıllı təbiəti ilə tanınan tutuquşu növüdür. Onlar Avstraliya bölgəsinə aiddirlər və uzunömürlü sürdükləri, diqqətlə ehtiyacı olduğu üçün tələbkar ev heyvanları da ola bilirlər. Bununla yanaşı kakaduların əsas xüsusiyyətləri odur ki, həyəcanlandıqda qaldırdıqları dolğun bədən quruluşuna və fərqli baş təpəsinə malik orta və böyük tutuquşlarıdır. Onların tükləri ağ, qara, boz və ya çəhrayı ola bilirlər. Kakadular çox sosial, mehriban və velcro quşları adlanırlar. Çünki güclü bağlar yaradır və sahiblərinin diqqətini istəyirlər. Təbiətdə adətən kakadular 20-40 il yaşayırlar. Ev heyvanları kimi lazımi qayğı ilə 40-70 il və ya daha çox yaşaya bilərlər. Bəzi fərdləri isə təxminən 100 yaşa çatır. Kakadular pəhriz olaraq təbiətdə onlar çox yönlü toplayıcıdırlar və ilk növbədə toxum, meyvə, qoz, fındıq, gilə meyvə, çiçəklər, köklər və həşəratlarla qidalanırlar. Səhifəmizə like edib takib atmağı unutmayın.